Salam əziz YouTube izləyicilərimiz. Bu gün sizə Leninqrad layihəli mənzil təqdim edəcəm. Moskva Leninqraddır. 9 mərtəbəli Leninqradın 3-cü mərtəbəsində yerləşir. Tam təmirli mənzildir. Bir otaq, ikiyə perdelkalı. Bura mənzilin zalıdır. Pol laminatdır. Pəncərələr plastikdir. İstilik sistemi kombidir. Kombi aparatı çölə yerləşdirilir. Rahatçılıqdır. Bura mənzilin giriş hissəsidir. Suyun şulkasının içini var. Bura mənzilin mətbəxidir. Hamam tualet biraz balazalaşdırılıb, mətbəxə keçirilib. Gördüyünüz kimi tam təmirli mənzildir. Bura isə yataq otağı eləyiblər. Bura şkaf yığılıb belə. Yataq dəstidir. Pəncərələr plastikdir. Burada da radiatorlar var. Xaqlar da bizim raketin yaxınlığında yerləşir. Leninqrad layihəli binadır. Moskva Leninqrad. Qiymət aşağıda qeyd edəcəm. Zəhmət olmasa kanalımızı like edin, abunə olun, yeni videolarla tanış olun.